Salam. Yenə həmişəki kimi çox fərqli reseptlə qarşınızdayam. Mən balığı çox sevirəm və bu günləri böyük ehtimalla ki, bir çox insanın bilmədiyi reseptsizlə bölüşəcəyəm. Lavaşda, sobada balıq hazırlayırıq. Bunun üçün mən farir balığı götürmüşəm, amma istənilən balıq olur, alınar. Balığın filəsi bizə lazımdı. Məndə balıq bütöv olduğu üçün filəss hissəsini özüm ayırdım və ayırdığım zaman sadəcə olaraq çəkib göstərmək istədim ki, qabığ hissəsini və bütün içinin simlərini təmizləyirik və orada xırdıq simlər olur, onları da təmizləməyi unutmuruq. Videodan görsəndiyi kimi əlinizlə sürtəndə hiss edəcəksiniz o simləri və kənar hissələrində kəsib atırıq və artıq filəm hazırdır. 3 ədəd balıqdan 6 ədəd filə alındı. Bunları tən ortadan böləcəm. Bəzi lavaşlara 2-2, bəzilərinə isə 1 ədəd qoyacağam. Yəni quyruq hissələr daha balaca və ensiz olduğu üçün. Ərzaqlar videonun altında hər zaman olduğu kimi yazılmış olacaq soğanı və cəfərini xırdaxırdə doğrayırıq, blenderdən də keçirdə bilərsiniz. Daha sonra üzərinə xardal, yumurta, simetan, duz, iyot əlavə edirik, qarışdırırıq. Əgər istəsəz limon da damcıla da bilərsiniz. Mən balığa limonu çox yaraşdırıram bir neçə damcı damcılatırdım, amma bu vacib deyil, yəni mütləq deyil. Və sozumuz hazırdır. Qarışdırırıq bu qarışımı. Bunu bir kənara qoyuruq. Pomidorları lay-lay doğrayırıq və artıq lavaşımızı yığmağa başlayırıq. Lavaşın içərisinə iki ədəd pomidor qoyuruq. Bunu ən alt qata qoyuruq. Daha sonra hazırladığımız soza balıqlarımızı batırırıq və konvertimizi, yəni əlavə başımızı bükürük, isti-sıx olmaq şərtilə yığırıq. Videoda bir neçə dəfə təkrar olaraq göstərmişəm necə büküldüyünü və tərs üzünə çevirəndə bu qatlanmış istə altda, pomidorlar isə üstdə qalacaq. Hazırladıqdan sonra isə üstünə, üzərinə yəni sürtmək üçün bu əlavə bir sos edirik. Bu sos sadəcə e, pendir və mayonez və yaxud da smetandan ibarət olacaq. Bu sizin seçiminizə qalıb həm içərisinə, həm üzərinə üçün istəyirsiniz smetan, istəyirsiniz mayonez istifadə edə bilərsiniz və ya xoddakı qarışdıra bilərsiniz. Hazırladığımız sozu da üzərinə çəkdikdən sonra 180 dərəcəli sobaya 20-25 dəqiqə müddətinə göndəririk. Və bu qədər rahat, bu qədər sadə, amma dad hədsiz dərəcədə möhtəşəm alınır. Balıq sevən hər kəs, amma hər kəs bu resept günəyə gedəcək. Çox bəyənəcək. Balıq sevməyən insanlar da sınasın, bəlkə bu reseptlə balığı sevdilər. Mən çox sevirəm bu resepti. Hazır olduqdan sonra isti-isti yeməyiz, məsləhətdir, isti-isti çox dadlıdır. Üç ədəd isə yarım fabrikat şəklində aralarına yağlı kağız yerləşdirib, üzərinə pinqvin klop keçirdim və adını yazıb buzdluğa göndərirəm. Ehtiyac olan zaman əlimdən çox tutacaq və çox dadlı yeməyim 20 dəqiqə, 25 dəqiqə ərzində süfrəmdə olacaq. Bu yeməyi mütləq şəkildə yarım fabrikatlır siyahınıza qeyd edə bilərsiniz. Mən yarım fabrikat videosunu çəkdiyim müddətdə artıq möhtəşəm kombirlərim hazırdır. Kaş ki qoxusunu da videodan ötürə bilərdim. Çox dadlı alınır. Mütləq şəkildə sınayın. Təhəllüə çox çətindir. Bir dənəcə bunu da uqtara bilmədim. Baxın balıqı nə qədər yaxşı bişdiyinə 22 dəqiqəyə hazır etdik. Bu örtü, sous, bu sous. Yeyəndə balıq mə yeyirsiniz, çox-çox fəğir. Ağzımı sulandırma yalan deyim. Videonu bəyənməyi, şərh yazmağı unutmayın. Kanalıma da abunə olun, zəhmət olmasa. Sağ olun.